Axşamınız xeyir. İyun ayının 5-ini olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında axşam bəzi dağlıq rayonlarında şimşək çaxacağı, yağış yağacağı bildirilir. Temperatur gecə 12-17 dərəcə, gündüz 29-34 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında gün ərzində havanın yağıntı olacağı gözlənilir. Havanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 17-22 dərəcə olacaq. Qarabağ və Qəbz zonasında gün ərzində bəzi yerlərdə yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gecə və axşam bəzi yerlərdə şimşək çaxacağı, yağıntı olacağı ehtimalı var. Sinoptiklər gecə 16-21 dərəcə, gündüz 29-34 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Haçmaz, Qusar rayonlarında havanın yağmurlu keçəcəyi gözlənilir. Temperatur gecə 15-20 dərəcə, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə, gündüz müsbət 18-23 dərəcə olacaq. Mərkəzi Aran rayonlarında gecəyə doğru bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı, dol düşəcəyi ehtimalı var. Termometrlər gecə 17-22 dərəcə, gündüz 31-36 dərəcə istini göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında havanın gecə yağıntı olacağı bildirilir. Şimal şərq küləyi əsəcək. Hərarət gecə 19-21 dərəcə isti, gündüz 28-33 dərəcə, dağlarda gecə 18-20 dərəcə isti, gündüz 23-28 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 18-20 dərəcə isti, gündüz müsbət 25-29 dərəcə olacaq. Gəncədə gecə və axşam bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı olunur. Temperatur gecə 16-21 dərəcə, gündüz 29-34 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz və sonda qeymimə görə Gəncə şəhər Bayraq Meydanının qarşısında yerləşən Brentaz mağazasına təşəkkürümü bildirirəm. Gülüş və təbəssüm günəş və hava kimidir. Çöhrənizdən təbəssüm əksik olmasın. Sağ olun, salamat qalın.